Salam, hər vaxtınız xeyir olsun əziz müəllimlər. Necəsiniz? Deməli, mən qərara gəldim ki, natural ədədlərin bölünmə əlamətləri qalıqlı bölmədən 34 dənə sual idi deyəsən. Baxım, 37 dənə sualdı. Onların izahını çəkim sizə. Ki, Əbub Əkubda 102 dənə sualdı. Bizim dərsə çox sualımız qalmasın. Deməli, dərsə başlamazdan əvvəl onu deyim ki, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Deməli belə. Natural ədədlərin bölünmə əlamətləri qalıqlı bölmə. Ədədi 17-yə böldükdə deyir, natamam qismətdə 3, qalıqda isə 16 alınır. Bu ədədi tapın. Gəlin bunu bura ataq. Aha. İndi deyir, ədədi 17-yə böldükdə bir dənə ədəd götürürəm, bilmirəm hansı ədəddir. Məsələn, x ədədi. İndi bir dəqiqə mən bunu biraz böyüdüm ki, aha. X ədədini bölürəm neçəyə? 17-yə. Nə deyirsə yazıram. Bərabər eləyirəm. Natamam qismətdə 3 alınıb, əziz müəllimlər. Qalıqda isə deməli 16 alınıb. Bu ədədi tapın deyir. Bu ədədi tapmaqdan ötürü aha. Yenidən formulaya girək. Aha. X bərabərdir. Biz bilirik ki, düsturumuz 17 vurulsun 3. Üzərinə gəlsin 16. 17-ni 3-ə vursaq 51. Üzərinə də 16 gəlsək. Eləyəcək cavab 67. Bu sualda cavab olur A variantı. Mən deyəm, bunu başa düşməyənlər üçün deyim. A variantıdır bu sualda. Məsələn, bir dənə aşağıda bir misal yazaq. Gəlin, buranı silək. Bunu başa düşməkdən ötürü deyirəm. Ki, bu düstur hardan gəldi? Biz bunu loru dildə necə başa düşə bilərik? Baxın, 6-nı bölürəm 2-yə. 2-yə bölmürüm də, elə ki, 4-ə bölüm. Bərabər bölünməyəndə natamam qismət alınsın. Natamam qismətdə 1 alınır. Qalıqda neçə alınır, əziz müəllimlər? 2 alınır. İndi mən əgər buradan 6-nı tapsam, 6-nın yerində bizdə x yanmışdı. Buradan 6-nı tapsam, 6 nəyə bərabər olacaq? 4 vurulsun 1, üzərinə gələ 2. O da 6 eləyir mi? Yəni, bu tip sualları da ədədi 17-yə böldükdə, natamam qismətdə 3, qalıqda 16 alınır deyirsə, həmin x-i bu 6 fərz eləyirik. Yəni, həmin ədədimizdədirsə, o şəkildə həll eləyirik. Keçək növbəti suala. İkinci sual bundan eyni tipli sualdır. Keçək üçüncü suala. Ədədlərdən hansı 18-ə bölünür? Mən bölünmə əlamətlərini yazdırdım dərs izahında sizə. Dedim ki, yazarsınız dəftərinizə. Deməli, ədədi 18-ə bölmək nə deməkdir? Bir dəqiqə. Aha. Ədədi 18-ə bölmək, 18-in vuruqlarını biz 6 və 3 kimi, 9 və 2 kimi yaza bilərik. Və mən dedim ki, onlar qarşılıqlı sayda olanda biz orada birinci şərtimizdə ədədi 9-a bölməliyik. Yəni, ədəd həm 9-a eyni zamanda. İkinci şərtimizdə isə həm də 2-yə. 2-yə bölünürsə, deməli, həmin ədədimiz 18-ə bölünəcək. İndi əvvəlcə 9-a bölünmə əlamətini biz yadımıza salaq. Əvvəlcə 2-yə bölünmə əlamətinə baxaq. Çünki 2-yə bölünmə əlamətində biz son rəqəmindən danışırıq və bizdəki variantlarda da son rəqəmi. Biz dedik ki, bütün cüt ədədlər 2-yə bölünür. Yəni, sonu sıfırla bitməlidir, əziz müəllimlər. 2 ilə bitməlidir, 4 ilə bitən, 6 ilə bitən, 8 ilə bitən ədədlər 2-yə qalıqsız bölünəcək. İndi baxıram. Burada A variantına baxsam, əgər. Mən burada nə götürüb bunun üzərinə çəkə bilərəm, görəsən. Aha. Gəlin belə eləyək də. Bax, burada A variantına baxsam, görərəm ki, sonu 1 ilə qutarır. Ona görə bu A variantını sildim, getdi. Sonra gəlib baxıram D variantına, sonu 5 ilə qutarır. Deməli, mən bunu da götürə bilmirəm. Çünki mənə dedi ki, sonu cütlə qutarmalıdır. Yəni, sonu 5 ilə qutardığı üçün D variantında mən yox eləyirəm. Mənə yeri qalır B, Y və C variantları. İndi gəlib B variantını yoxlayaq. Deməli, B variantının sonu 4 ilə bitir. Ona görə mən bunu yoxlaya bilirəm. Deməli, gəlin burada yazaq. Aha. Deməli, 74.374 ədədi 2-yə qalıqsız bölünür. Mənə 2-yə bölünmə əlamətini ödədi. 9-a bölünmə əlaməti rəqəmlərinin cəmi 9-a bölünən ədəd 9-a bölünür. Yəni, 7-nin üzərinə 4 gəlib, üzərinə 3 gəlirəm. Mənim rəqəmləri cəmləyirəm. Üzərinə 4, üzərinə 3. Bərabər eləyəcəm. Deməli, 14. 14, 18, 22, 25. 25 eləyir də. 25 9-a bölünmür. Deməli, B variantında mən götürə bilmərəm. Gəlirəm, bax, B variantında bu şəkildə. Aha. B variantında üstündən xətt çəkirəm. Yerdə qaldı S və Y variantları. İndi gəlin S variantını yoxlayaq. S variantında 47.754 ədədidir. Bərabərdir.
Belə qoyaq. Aha, rəqəmləri cəmləyirəm. 700, 400 də gələk, 700 də gələk, 700 də gələk, 500 də gələk, 4. Bərabər eləyirəm. Deməli 7, 7, 14, 18, 22, 27. Oldu 27. 27 9-a bölünürmü əziz müəllimlər? Bölünür. Deməli 9-a bölünmə əlamətini ödədi. Və sonu cütlə bitdiyi üçün, cüt ədədlə bitdiyi üçün ikiyə də bölünür. Eyni zamanda 9-a və 2-yə bölündüyü üçün 18-ə bölünür. Üçüncü sualda cavab oldu C variantı. Aha, davam eləyək. Dördüncü sualda bundan eyni tipli sualdır. 15-ə bölünür soruşur. 15-ə bölünəndə 15-in bölünləri içərisində nə var? 3 ilə 5 var. Yəni, eyni zamanda 3-ə və 5-ə bölünmə əlamətini ödəməlidir. 5-ə bölünmə əlamətini biz demişdik ki, sonu 0 və 5 ilə bitməlidir. Bütün variantlar yəni, burada ödəyə bilər. Ona görə də 3-ə bölünmə əlamətini yoxlamaq lazımdır. Hansının rəqəmlərin cəmi 3-ə bölünürsə, demək o variant olacaq. 5-ci sualı izah eləyək. Ədədi 8-ə böldükdə qalıq hansı ola bilməz? Bir ədədi, əgər mən, gəlin baxın, burada yazaq. Ümumiyyətə buranı silim. Ədədi 8-ə böldükdə. Gəlin baxın, burada baxaq. Mənim ədədim əgər 8-ə bölürəmsə, x bir ədəddir. Onu əgər mən 8-ə bölürəmsə, mənim bu ədədim var, x ədədim. X ədədim heç zaman... X, x ədədim yox. Mənim qalığım heç zaman, deməli, 8-dən böyük ola bilməz. Nə böyük ola bilməz? Nə də ki... Bərabər ola bilməz. Yazıram bura həm də görəsiz. Aha. Deməli, mən əgər ədədi 8-ə bölürəmsə, mənim qalığım 8-dən böyük də ola bilməz, 8-ə bərabər də ola bilməz. Deməli, mən burada görürəm ki, qalığım nə olmalıdır? 8-dən kiçik ədədlər olmalıdır. 8-dən kiçik ədədlər də burada 1, 7, 5, 3 mənə ola bilməz deyir. Qalığım nə ola bilməz? 9 ola bilməzlər. Yəni, burada olacaq cavab Y variantı. İndi gələk, deməli, bu sualdan burada yoxdur sonra. Sonra gələk 6-cı sualdan 7-ci sual eyni tipli tək variantları izah elədiyim üçün tək variantları izah eləyirəm. Deməli, gəlirəm bura. Götürüm bir dəqiqə. Aha, i̇nşallah ki, kompüterda birinci dəfədə çəkirəm. İnşallah ki, bu qayıtlar olunur. Yəni, bu qədər danışığım boş-boşuna getməz. Deyir ki, N bərabərdir 1, 2... 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 vuraq, 5 vuraq, 6. Bax, burada hasildir. Üstünə 14 gəlibdir. Deyir, 18-ə bölünməsində alınan qalığı tapın. Müəllimlər, baxın. Bax, N bərabərdir, deyir. 1 vurulsun, 2 vurulsun, 3 vurulsun, 4 vurulsun, 5 vuraq, 6. İndi buradan o tərəfə yazmıram. Baxın, 6 vuraq 3 var da burada. 6 vuraq 3 var. 6 3-ə vuranda 18 eləyir. Yəni, burada neçə vuruğu olmağından asılı olmayaraq, bu ədədin özü, bax bu ədədin özü, 18-ə onsuz da bölünəcək. Yəni, bunun vuruq hissəsi onsuz da 18-ə bölünür. Çünki 2 vuraq 9 vuruğu var. 2-nin 9-a vuranda 18-ə bölünür. Sonra 4 vuraq 9 var. 36, 36 da 18-ə bölünür. Yəni, neyiniriksə eləyək, bu tərəf onsuz da 18-ə bölünəcək. Yəni, sol tərəf bölünür. İndi 18-ə bölünən ədədin üzərinə, tamam ki, bunun vuruğu 18-dir. 18-ə bölünürsə, deməli, bu tərəfdə, yəni, bax, yəni, bu tərəfimdə mənim qalığım olacaq 0. Yəni, hasil hissəmdə N bərabərdir. Deməli, 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 vuraq, 5 vuraq, 6 vuraq, 7 vuraq, 8 vuraq, 9 vuraq, 10. Bax, bu hissəmdə, bu hissədə, qalıq olacaq 0. 0. Da 0 yazdım da, indi özürü sayın da. Hə. Qalıq 0-dır. Deməli, mən bu cəm hissəni. Qalıq 0-dır. 0-ın üzərinə, bax. Deməli, 0-ın üzərinə gəlirəm 14. Bərabər eləyir 14. 14-ün də 18-ə bölünməsindən alınan qalıq elə 14 eləyir. Yəni, bu sualda cavab oldu nə variantı? Y variantı. İndi gələk. Bax, 6 da bundan eyni tipli sual idi. Sonra gəlirəm. 8 ilə 9 eynidir. Tək variantları izah elədiyim üçün 9-u götürürəm. Götürdüm. Buraları təmizləyək. İnşallah ki, qayıt gedir. Siz də videonu bəyənin. Deməli, 2...